Serden sen çağırmıram. Gözde de hara tələssən? Tələsmirəm. Gecikmişəm artıq. Hara? Sən tərbiyə eləməyə. Mən də deyirəm oğul böyütmüşəm. Böyüyəcək pisi yaxşıdan ayıracaq. Nəyə necə olduğunu biləcək. Mən nə bilim, sən böyüyüb alçağın, əclafın, şərəfsizin biri olacaqsan, hə? Nə bilim? Təmiz qızı aldatmaqdır, hə, kişilik? Saf qızın adına söz çıxarmaqdır, kişilik? Küçük, sən belə qudurmusan, hə? Mən səni belə tərbiyə eləmişəm, belə böyütmüşəm, ay əclaf, hə?